Hörmətli media nümayəndələri, ilk öncə hər birinizi salamlayıram və ilk öncə icazə verin, özümü təqdim edeyim. Tamerlan Rəhimov, Dövlət Təhlükəsizlik Xidmətinin, Mətbuat Xidmətinin rəisi. Bugün bildiyiniz kimi 19 sentyabr tarixində sülhməramlı qüvvələrin, sülhməramlı kontingentin bizim Azərbaycan ərazisində olan qanunsuz silahlı birləşmələrin əməllərinə qarşı Azərbaycan ordusunun tərəfindən müvafiq lokal xarakterli antiterror tədbirləri həyata keçirilir. Bundan əlavə bildiyiniz kimi Dövlət Təhlükəsizlik Xidmətinin səhər saatlarında bir rəsmi məlumatı yayımlanmışdır. Eyni zamanda rəsmi məlumatdan bir neçə saat sonra üç dövlət qurumunun, Dövlət Təhlükəsizlik Xidmətinin, Daxili İşlər Nazirliyinin və Baş Prokurorluğun birgə məlumatları yayımlanmışdır. İcazənizlə mən həmin məlumatları sizin diqqətinizə çatdırmaq istəyərdim. Beləliklə, 19 sentyabr 2023-cü il tarixdə Əhmədbəyli-Füzuli-Şuşa yolunun 58-ci kilometrliyində mina partlayışı nəticəsində iki nəfər mülki şəxsin ölməsi ilə bağlı daxil olmuş məlumat əsasında araşdırmalara başlanılmışdır. İlkin araşdırmalar zamanı həmin tarixdə saat 03:45 radələrində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi əməkdaşlarının olduğu Şakman Hobo markalı nəqliyyat vasitəsinin Əhmədbəyli Füzuli Şuşa yolunun Xocavənd rayonunun ərazisindən keçən 58-ci kilometrliyində sülhməramlıların müvəqqəti yerləşdiyi ərazidə fəaliyyət göstərən qanunsuz erməni silahlı birləşmələrinin təxribat diversiya qrupu tərəfindən bastırılmış tank əleyhinə minaya düşərək partlaması, törədilmiş terror aktı nəticəsində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin 43 saylı idarəsinin əməkdaşları olan mülki şəxslər 1965-ci il təvəllüdlü Quliyev Fərhad Hüseynağoğlu, 1970-ci il təvəllüdlü Sadıxov Samir Sabiroviçin həlak olması müəyyən olmuşdur. Bununla yanaşı, eyni zamanda bildiririk ki, həmin tarixdə Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin əməkdaşlarının olduğu KAMAZ markalı nəqliyyat vasitəsi həmin gün Əhmədbəyli, Füzuli, Şuşa yolunun Xocavənd rayonundan keçən 58-ci kilometrliyində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin əməkdaşlarının öldürülməsi ilə nəticələnmiş terror hadisəsinin baş verdiyi yer istiqamətində hərəkət edərkən saat 04:30 radələrində Xocavənd rayonunun Tağavert kəndi ərazisində yerləşən tunel yolunda sülhməramların müvəqqəti yerləşdiyi ərazidə fəaliyyət göstərən qanunsuz erməni silahlı birləşmələrinin təxribat diversiya qrupu tərəfindən yerləşdirilmiş minaya düşərək partlamış, törədilmiş terror aktı nəticəsində Daxili İşlər Nazirliyinin əməkdaşları olan 1994-cü il təvəllüdlü Camalzadə Asim Kınyazoğlu, 1987-ci il təvəllüdlü Şirinov Ramil Arifoğlu, 1991-ci il təvəllüdlü Mahmudov Seymur Elsevəroğlu və 1998-ci il təvəllüdlü Zamanov Xəzər Azəroğlu hadisə yerində həlak olmuşlar. Müvafiq qeyd etdiyim faktlar üzrə Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin İstintaq Baş İdarəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 214.2.1, 214.2.2, 214.2.3 mütəşəkkil dəstə tərəfindən təkrar odlu silahdan, partlayıcı maddələrdən və qurğulardan istifadə etməklə terrorçuluq. Həmçinin 122.1, 120.2.3, 120.2.4, 120.2.7, 120.2.10, 120.2.11 və 120.2.12 mütəşəkkil dəstə tərəfindən ümumi təhlükəli üsulla təkrar zərər çəkmiş şəxsin xidməti vəzifəsinin yerinə yetirməsi ilə əlaqədar milli ədavət və düşmənçilik niyyəti ilə iki və daha çox şəxsi terrorçuluqla əlaqədar öldürmə, eyni zamanda 228.3 mütəşəkkil dəstə tərəfindən təkrar qanunsuz olaraq odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, saxlama, daşıma və gəzdirmə və digər maddələrlə cinayət işi başlanmışdır.
Hazırda cinayet işi üzrə birgə istintak əməliyyat tədbirləri davam etdirilir. Diqqətinizə görə təşəkkür edirəm. Hörmətli media nümayəndələri, ilk öncə özünü təqdim edirik. Baş prokurorluğu, Kəşfiyyat Xidmətinin böyük prokuroru Kənan Zeynalov. Həmkarımın da qeyd etdiyi kimi, qeyd olunan faktla bağlı cinayət işi başlanmışdır. Və həmin cinayət işinin istintaqı Respublika Baş Prokurorluğu, Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizlik Xidmətinin peşəkar əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu tərəfindən istintaq aparılır. Aidiyyatı dövlət qurumları ilə birgə cinayət törətmiş şəxslərin müəyyən edilərək məsuliyyətə cəlb olunmaları təmin olunacaqdır. Hazırda dövlət qurumlarının birgə əməkdaşlığı və koordinasiyalı fəaliyyəti davam edir. Eyni zamanda məlumat vermək istərdim ki, qanunsuz erməni silahlı birləşmələri tərəfindən yetirilmiş artilleriya zərbələri nəticəsində Qədim Şuşa şəhərində də bu gün zərər yetirilmişdir. Prokurorluq əməkdaşları tərəfindən, mülkü və hərbi prokurorluq əməkdaşları tərəfindən hazırda hadisə yerinin müayinəsi və cinayət işi üzrə zəruri olan ilkin sübutların toplanması davam edir. Həmçinin media nümayəndələri və sosial şəbəkə istifadəçilərindən xahiş olunur ki, dövlət qurumları ilə razılaşdırma aparmadan məlumatların yayılması hallarına yol verilməsin və süni ajiotaja səbəb olan informasiyaların istimailəşdirilməsi və tirajlanması halları yol verilməsin. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, hörmətli media nümayəndələri, hər birinizi bu ağır gündə xüsusilə anti-terror lokal xarakterli tədbirlərin başlanması ilə əlaqədar baş verən hadisə ilə əlaqəli bütün cəmiyyətin hər bir üzvünə, dərin üzvünə başsağlığı veririk. Ağır hadisədir, terror hadisəsi baş verib. Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin 4 əməkdaşı terrora məruz qalıb ki, və bu da Azərbaycanda mövcud ictimai-siyasi sabitlik, Azərbaycanda konstitusiya quruluşunun bərpa edilməsi məsələsini tam zəruri etmişdir. Bildiyiniz kimi, Azərbaycan Respublikasında bugün başlayan lokal xarakterli anti-terror tədbirləri davam etdirilir və bu tədbirlər bütün nəzərə alınaraq onun Azərbaycan Respublikasının bütün ərazisində Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin şəxsiyyəti gücləndirilmiş iş rejimində fəaliyyət göstərir ki, Azərbaycan cəmiyyətində mümkün təxribat, mümkün təhdid, hər hansı hüquq-qazit hallarla bağlı qəti tədbirlərin görülməsi ilə bağlı Azərbaycan polisinə, Azərbaycan Daxili İşlər Nazirliyinin şəxsiyyətinə göstərişlər verilmişdir. Və bugün Azərbaycan cəmiyyəti bir mənalı şəkildə bu antiterror tədbirləri çərçivəsində üzərinə düşən əsas məsuliyyət əsasən dezinformasiya xarakterli məlumatlardan qəti şəkildə çəkinmələrə tövsiyə edirik və çağırış edirik ki, bu hallara qarşı Azərbaycan cəmiyyətinin hər bir üzvü diqqətli və məsuliyyətli olmalıdır. Bilirsiniz, Azərbaycanda internet platformasında bəzi sosial şəbəkə seqmentləri, xüsusilə TikTok platforması məhdudlaşdırılıb və bu da ondan irəli gəlir ki, təhdidlər var idi, dezinformasiyalar yayılırdı. Və qarşı tərəf təkcə Azərbaycana silahlı formada müqavimət göstərmir, həm də informasiya cəbhəsində Azərbaycanla müharibə əhval ruhiyyəsində köklənmiş vəziyyətdə sosial şəbəkə seqmentlərini idarə edirlər. Tövsiyəmiz, xahişimiz Azərbaycan cəmiyyətinə, çağırışımız ondan ibarətdir ki, hər bir azərbaycanlı diqqətli və məsuliyyətli olmalıdır. Yalnız dövlət qurumlarının verdiyi məlumatlara inanmalı, aidiyyəti dövlət qurumlarının açıqladığı məlumatlar əsasında hansısa paylaşımlar edə bilər.
Bütövlükdə de bu günleri Azərbaycan Respublikasının ərazisində olan qeyri-qanuni Erməni silahlı qüvvələrinin birləşmələrinə qarşı tədbirlər davam etdirilir. Bu tədbirlər təkcə həmin ərazilərdə yox, eləcə də Respublikamızda buna paralel olaraq ictimai qaydanın, ictimai təhlükəsi ilə birgə aparılır ki, Azərbaycan cəmiyyətində hər hansı xoşa gəlməz hallar baş verməsin. Bütün cəmiyyəti birgə olmağa, bu qayda və tələblərə ciddi əməl etməyə çağırır. Təşəkkür edirəm. Hörmətli hörmətli media qurumları, yenilənmiş bir informasiyanı sizinlə bölüşmək istəyirəm ki, Şuşa şəhərində yetirilmiş artilleriya zərbələri və mina atanlar nəticəsində terror hücumu baş vermişdir və nəticədə Şuşa şəhəri Dövlət Qoruğu İdarəsinin mənzil kommunal və təmir xidməti mühəndisi 1967-ci il təvəllüdlü Vidadi Fərhadov aldığı qəlpə yarasından hadisə yerində ölmüşdür. Faktla bağlı Baş Prokurorluq tərəfindən Cinayət Məcəlləsinin 120.2.11, 120.2.12 terrorçuluqla əlaqədar milli ədavət və düşmənçilik niyyəti ilə adam öldürmə, 214.2.1, 214.2.3 mütəşəkkil dəstə tərəfindən odlu silahdan, partlayıcı maddələrdən və qurğulardan istifadə etməklə terrorçuluq, 279.3 qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələr və qrupların tərkibində müəssisələrə, təşkilatlara və ayrı-ayrı şəxslərə basqın etmə, ağır nəticələrə səbəb olma və digər maddələrlə cinayət işi başlanmışdır və cinayət işinin istintaqının aparılması Baş Prokurorluğun istintaq idarəsinə həvalə olunmuşdur. Hazırki şəraitdə də bayaq da qeyd etdiyim kimi prokurorluq əməkdaşları tərəfindən ilkin istintaq hərəkətləri və cinayət işi üzrə sübutların toplanması prosesi davam etdirilir. Hazırda dövlət sərhəddində bütün istiqamətlərdə əməliyyat şəraiti bölmələrimizin tam nəzarətindədir. Dövlət sərhədinin müdafiəsi və mühafizəsi üzrə tərəfimizdən zəruri tədbirlər görülür. Bildirir ki, baş verə biləcək təxribat əməlləri ilə əlaqədar dövlət sərhəd xidməti tərəfindən dərhal adekvat və sərt cavab tədbirləri görüləcəkdir. Diqqətinizə görə minnətdarım.